çok hörmətli bir insan sayıldığımdan mənə zəng edib, mənə müraciət edirlər ki, bu filan kəsə deyin özünü yığışdırsın. Belə zənglər olur. Siz filan kəsə deyin özünü yığışdırsın, buna da ailə dağıdır. Xalq artisti Xanım İlhamədən növbəti səs-küylə açıqlama. Baxırsan ki, iki arvatdır, soyunu bulütlənib, girib soyun içinə özünə klip çəkdirir. O adamı maraqlanıb axtarmaq lazım deyil ki, neynə məşğuldur. Görürsən, nefədə baxırsan, görür. Ağıllarını yıxsınlar başlarına, özlərini çox ağıllı sayıb, cəmatı belə aldatmasınlar yalan palan söz söhbətlərlə. Xanım Quliyeva bərk qəzəbləndi. Özlərinin yaşları çox, başları boş. Özləri özlərini idarə edə bilmirlər, ayıbdır. Məşhur deyir ki, şov aləmindən heç kəs ona bata bilməz. Sən özünü deməli görürsən orada, mən heç kəsin adını kim qaldırır, başını qaldırsın. Kim mənə nə edə bilər? Mən heç kəsin adını çəkmirəm, amma kim görünürsə deməli o bu işin sahibi. İlhamə xanımın sözünün qabağına söz deyənlər kraliçanın bu kəlmələrinə yaxşı qulaq assın. Hələ əgər çox danışarlarsa, başqa bir dəhşət şeyləri açıb qoyaram ortaya. Amma o insan mənim dediklərimi eşidirsə və halbahal olursa, niyə görünür? Nə ki, deyib o soğanı. Xalq artisti xəbərdarlıq etdi, parmaq silkələdi. Kimin qovma qrəbəsi ayağa qalxıb gəlsin, gözləyirəm. Onlar belə çox şeyləri mənim dilimdən istəyirlər efirlərə. Bilsinlər ki, Bakı balaca şəhərdir. Hər bir kəs, hər bir kəsi çox yaxşı tanıyır. Olan şeyi faktlar qoyaram qabaqlarına. Hələ bağlanmamış açıq işlər var. Hamısını çıxardaram üzə. Geçsinlər ağlarına dua yazdırsınlar. Şov sakinlərini nəzarətdə saxlayan sənətkar xəbəriniz olsun ki, rejissorluğa da qol qoyub. Xanım İlhamə film çəkir. 32 seriyalı film çəkirəm. Filmin direktoruyam. O mənim projemin içində olan bir işdir. Qızıl Güllə. Adı Qızıl Güllədir, həyatı filmdir, həyatdandır. Tanınmış aktorlar olmayacaq. Özüm ürəyim ki, mister onları çəkəcəm. Filmlə yanaşı xalq artisti yaxın vaxtlarda Heydər Əliyev adına sarayda verəcəyi solo konsertinin məşqlərinə başlayacaq. Mən konsert proqramımın məşqlərinə başlayacağım, kamerini, orkestrini, 3 saatlik canlı konsert proqramını. Onun hazırlamağına, məşqlərinə başlayacağım. Konsertimi də Olimpiya oyunlarından sonra keçirdim. Gör necə müdrikləşdim, hər vaxt yanımdan gedəndən. Atladım mən uşaqlığım, çağlarım. Ey söylə, heç sevirdim mi sən? Qorxma, keçibdir üstündən. O saf təmiz məsum anılarım. O saf təmiz məsum anılarım.